Cənab Prezident, bu mənim sizə rəsmi olaraq 5-ci mətbuat üzərindən ünvanladığım 2-ci müraciətimdir. Təəssüflər olsun ki, bu günə qədər ünvanladığım müraciətlərə Dövlət Əmlak Komitəsinin rəhbərliyi tərəfindən məsuliyyətsiz yanaşılıb və qeyd edəcəyim problem hələ də öz həllini tapmayıb. Söhbət Yeni Yasamal Dadaş Binyatçıda 31 ünvanda yerləşən ailəmizə məxsus deməli, yaşayış evinin zirzəmisinin özəlləşdirilməsindən gedir. Sentyabr ayının 2019-cu ilin sentyabr ayının 20-sində Əmlak Komitəsinə rəsmi olaraq müraciət olunub və həmin tarixdən bu günə qədər bu məsələ həllini tapmamış qalır. Və biz dəfələrlə müraciət etsək də bizim müraciətlərimizə sadəcə olaraq şablon cavab verməklə kifayətlənirlər. Və həmin bu müraciətlərə cavabda qeyd olunur ki, ərazinin özəlləşdirilməsi istiqamətində komitədə tədbirlər görüləcək. Və bu tədbirlər sentyabr ayının 2019-cu ilin sentyabr ayının 20-sindən bu tədbirlər nə görülür, nə də yekunlaşır. Və komitəyə dekabr ayı, 2019-cu ilin dekabr ayının 22-sində Yasama rayonu Mənzil Kommunal Təsərrüfat Birliyinin ərazinin özəlləşdirilməsinin özəlləşdirilməsi ilə bağlı razılıq ərizəsi də təqdim olunub və bugünə qədər biz komitədən hər hansısa bir müsbət cavab ala bilmirik. Baxmayaraq ki, siz dəfələrlə çıxışlarınızda qeyd etmişsiniz ki, dövlət məmurları vətəndaşların problemlərinə məsuliyyətlə yanaşmalıdırlar, onların qaldırdıqları məsələləri həll etməlidirlər. Və təəssüflər olsun ki, sizin bu tapşırıq və göstərişləriniz Əmlak Komitəsinin rəhbərliyi tərəfindən qulaq ardına vurulur, saya salınmır və bizim 6 aydan bəri etdiyimiz müraciətlər qanun olaraq haqqımız olan bir məsələ öz həllini tapmır. Və sizdən artıq tərzində xahiş edirəm ki, Əmlak Komitəsinin Dövlət Əmlak Xidmətinin rəhbərliyinə, İqtisadiyyat Nazirliyinin rəhbərliyinə göstəriş verəsiniz ki, bizim bu məsələ qısa müddətdə öz həllini tapsın. Bir daha qeyd edirəm ki, Əmlak Komitəsinə ərazinin özəlləşdirilməsi ilə bağlı tələb olunan bütün sənədlər təqdim olunub. Təşəkkür edirəm.